Mühərrik işləyərkən içəridə böyük istilik yaranır. Bu istiliyi aradan qaldırmaq üçün antifriz mayyəsindən istifadə olunur. Bu istilik azaldılmasa, mühərrik qaynayır, gücü zəifləyir, mühərriyin hissələri sıradan çıxa bilər. Mühəndislər mühərriyi soyutmaq üçün bu amillərdən istifadə edir. Radiator, termostat, su pompası. Pompa antifrizi dövr etdirir, pompa antifrizi motorun içərisindəki kanallara göndərir. Antifrizin dərəcəsi 85-95 dərəcəyə çatanda termostat açılır və isti antifriz radiatora keçir. Radiatora keçən antifriz nazik kanallarla radiatorda olan seksabinalarda dövr edir. Hava ilə təmasda olan kanallarda, yəni seksiyalar antifrizi soyudur. Soyumuş antifriz yenidən mühərriyə qayıdır. Bu sistemin normal işləmək üçün pompa, termostat düzgün işləməli, antifrizin səviyyəsi normal olmalıdır. Ən əsas radiatorun kanalları, yəni seksiyalar təmiz olmalıdır. Radiatorun sızması və zədələnməsi bu prosesin işləməsinə mane ola bilər.